Maddeler mübadiləsi pozulduqda orqanizmdə nələr baş verir? İnsan var gec sağalır, insan var tez sağalır. Onun üçün də bu dozaları öz başına dəyişməsə yaxşıdır. Əsəb, stres və gərginlik bizi hansı xəstəliklərlə üz-üzə qoyur? Həkim məsləhəti olmadan antidepresant, depressiya əleyhinə yuxu gətirici və s. dərmanların qəbulunu saxlayın. Bəs bu xəstəliklər hansı fəsadlara yol açır? Həkimsəni izləyin ki, suallarınıza cavab tapa biləsiniz. Bugün saat 13:30-da.